Məlum olduğu kimi Azərbaycan Respublikasının Qarabağ bölgəsində fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələri tərəfindən ölkənin hava məkanından istifadə etməklə uçuşları yerinə yetirən Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinə və xarici avia şirkətlərə məxsus mülki hava gəmilərinin navigasiya sistemlərinə qarşı radiomaniyələr tətbiq edilmiş və bu barədə dəfələrlə beynəlxalq ictimaiyyətə məlumatlar verilmişdir. RTV xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb. 2021-2022-ci illər ərzində belə radiomaniyələrin tətbiqinin intensivləşməsi, həmin ərazilərin yaxınlığında yerləşən radar stansiyalarına qlobal naviqasiya peyk sistemlərindən siqnalların daxil olmasında fasilələrin yaranması, siqnalların qəbuluna maniyələrin törədilməsi, habelə Qarabağ bölgəsi ətrafında uçan mülki hava gəmilərində naviqasiya siqnallarının itməsi ilə müşayiət olunmuş və bununla da mülki təyyarələrin idarə edilməsinin müvəqqəti itirilməsinə və aviasiya qəzalarına səbəb ola biləcək çoxsaylı cinayət faktları qeydə alınmışdı. Repellent 1 kompleksindən havada olan obyektlərin, radiorabitə vasitələrinin idarə etmə və məlumat ötürmə kanallarının siqnallarının 35 kilometrədək məsafədə aşkarlanaraq fəzada yerinin, istiqamətinin, sürətinin təyin edilməklə izlənilməsi, idarə etmə və naviqasiya sistemlərinin işinə radiomaniya yaradılması, eləcə də kurslar üsulla quraşdırılmış radioelektron mübarizə komplekslərindən obyektlərə, GPS və GLONASS naviqasiya peyklərindən daxil olan siqnalların məhdudlaşdırılması və radiomaniyələrin yaradılması istiqamətində istifadə olunduğu təsbit edilmişdir. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.